Ötən gün sosial şəbəkələrdə Azərbaycan-Ermənistan sərhədçiləri arasında mübahisənin qeydə alındığı görüntülər yayılıb. Oxu24.com, Musavat.com istinadla xəbər verir ki, sözü gedən hadisə Azərbaycan-Ermənistan sərhədinin Zəngilan istiqamətində baş verib. Videoda Azərbaycan Dövlət Sərhəd Xidmətinin hərbçiləri ilə erməni hərbçiləri arasında mübahisə yer alıb. Videoda Azərbaycan hərbçilərinin peşəkar davranışı sərgilədiyi təmkin və prinsipiallıq böyük rəğbətlə qarşılanıb. Videodan görünür ki, yüksək hazırlıqlı Azərbaycan hərbçiləri qarşısında duruş gətirə bilməyən düşmən zabit və əsgərləri gülünc vəziyyətə düşürlər.